Ayten Bünyat kızı kimi, nə düşmənsən, nə də yarsan yar kimi. Sən ruhumda, ürəyimdə gəzirsən, nə ölüsən, nə də varsan var kimi. Bu halınla sevən könlüm əzirsən. Eşqin bədənimi sarıb tor kimi, qurtula bilmirəm, həsrətin sətin, düz yolu gedirəm, qərib kör kimi, divanə eləyib məni həsrətin. Sən mənə yar idin, bir vaxt yar kimi. Mən səni sevirəm, söylədiyin vaxt, ən gözəl çağlarım, keçdim ar kimi. Xoşbəxtəm deyənin, gəl halına bax. Dərdin ürəyimi yaxır qor kimi, bu közü söndürməz yağan yağışlar, saçıma bəyazlar yağır qar kimi, sənin tək aşiqi de kim bağışlar. Sənin tək aşiqi, de kim bağışlar?